Salam, Real İntervyu efirdədir. Noyabr ayının 10-da Azərbaycan, Ermənistan və Rusiya arasında imzalanmış üç tərəfli bəyanata əsasən, Ermənistan Azərbaycanın işğal altında saxladığı üç rayonundan, yəni Kəlbəcər, Laçın və Ağdamdan tərtib olunmuş qrafiklər üzrə çıxmalıdır və noyabr ayının 15-i bu tarix Kəlbəcər rayonuna şamil edilirdi. Amma Azərbaycan Respublikası Prezidentinin köməkçisi Hikmət Hacıyev bugün keçirilən briefingdə elan etdi ki, Ermənistan Azərbaycandan 10 gün əlavə vaxt istəyib, yəni Ermənistan Kəlbəcər rayonunu noyabr ayının 25-inə qədər tərk edəcək. Məhz bu vaxtın, bu əlavə vaxtın səbəblərini müzakirə etmək üçün studiyamıza Bakı Politologlar Klubunun rəhbəri, politolog Zaur Məmmədovu dəvət eləmişik. Zaur müəllim, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Zaur müəllim, briefingdə səslənən fikirlərə, Hikmət Hacıyevin səsləndirdiyi səbəblərə gəlin, toxunaq, bu çox vacibdir. Orada qeyd olunur coğrafi relief və rayonun ərazisinin böyük olması, yəni Kəlbəcər Azərbaycanın ən böyük rayonu hesab edilir. Bax, bu iki səbəb Ermənistan tərəfindən məhz vaxtın uzadılmasına görə irəli sürülüb. Bəli. Artıq cənab prezidentin köməkçisi Hikmət Hacıyev tərəfindən rəsmi məlumat verildi əhaliyə, vətəndaşlara və bu məlumat da ondan ibarətdir ki, Nikol Paşinyan dünən Rusiya prezidenti vasitəsilə Azərbaycandan vaxt istəyib və beləliklə biz Kəlbəcərin işğaldan azad edilməsinin və Kəlbəcərin bütünlükdə erməni ordusu və erməni hərbçiləri tərəfindən və eyni zamanda erməni mülki əhalisi tərəfindən tərk edilməsinin ən son tarixini 25 noyabrda görəcəyik və biz ümid edirik ki, 25 noyabrda artıq ermənilər verdikləri sözə uyğun olaraq, eyni zamanda Rusiya verdikləri vədə uyğun olaraq Azərbaycanın Kəlbəcər rayonundan, ondan əvvəl 20 noyabrda Ağdamdan və 1 dekabr tarixlərində isə Laçın rayonlarından erməni mülki əhalisi vədə uyğun olaraq təbii ki və imzalanmış daha doğrusu öhdəliklərə əsasən, sazişə uyğun olaraq həmin bölgələri tərk edəcəkdir. Təbii ki, biz regionda geosiyasi cəhətdən ciddi şəkildə proseslərin baş verdiyini görürük və bu 44 gün ərzində Azərbaycan ordusu və Azərbaycanın siyasi rəhbərliyi tərəfindən kifayət qədər tarixə düşüləcək və Cənubi Qafqazın ümumiyyətlə geokonfigurasiyasını dəyişəcək bir adımları gördük. Əslində Kəlbəcərin işğaldan azad edilməsi BMT Təhlükəsizlik Şurasının 822-ci qətnaməsi idi, hansı ki 1993-cü ildə Kəlbəcər işğal ediləndən sonra qəbul edilmişdi. Bəli. Və bu maddənin reallaşması üçün, mən hələ Ermənistanı qoyuram kənara, BMT Təhlükəsizlik Şurasının üzvləri və eyni zamanda ATƏT-in həmsədr ölkələri çoxdandır bu istiqamətli işlər görməli idilər. Sizin axı qətnaməniz var, sizin qərarınız var. Niyə hansı cırtdan, coğrafi cəhətdən kiçik dövlət olan Ermənistan o qətnaməni yerinə yetirmirdi? Və bu 30 il ərzində biz Ermənistana dəfələrlə bildirirdik ki, çıxın bizim torpaqlarımızdan. Hərbi əməliyyatların başlamasından sonra, sentyabrın 27-sindən sonra cənab prezident bir neçə dəfə Ermənistan rəhbərliyinə müraciət etmişdi. Onlar hazırlıqlı olmalıydılar və onlar artıq Kəlbəcərdə digər bölgələrdən çıxmalıydılar. Lakin biz yenə də görürük ki, Ermənistan öz işğalçı siyasəti, Ermənistan o uydurma ideologiyalar ətrafında belə deyək, o qədər dərin bu ideologiyanın içinə palçığa batıb ki, onlar bu kimi məsələləri həzm edə bilmirlər. Amma fakt ondan ibarətdir ki, artıq Ermənistan məğlub olub, bir mənalı şəkildə qalib Azərbaycandır. Bütün dünya eşitsin bunu, bütün dünyanın siyasi hakimiyyətləri bilsin. O siyasi hakimiyyətlər ki, hansılar ki, indiyə qədər Azərbaycan dövlətinə təzyiq etməkdə davam edirlər. Amma onlar başa düşsünlər ki, artıq reallıq dəyişib və bu reallıq ondan ibarətdir ki, işğalçı qoşunlar tezliklə, yaxın günlərdə artıq yavaş-yavaş Azərbaycanın rayonlarını, Azərbaycanın yaşayış məntəqələrini, ümumiyyətlə bizim torpağımızı tərk edəcəklər. Mən xüsusilə burada Kəlbəcər məsələsində biz toxunuruq bugün. Kəlbəcərin strateji əhəmiyyətindən danışmaq istəyirəm və biz bilirik ki, əslində 1990-cı illərin əvvəllərində Kəlbəcərin işğal planı hazırlanmayıb. Bu dəfələrlə bundan əvvəlki vaxtlarda hazırlanıb və 1960-cı illərin sonu, 1970-ci illərin əvvəllərində SSR-i Ali rəhbərliyinə ermənilər tərəfindən bir neçə dəfə ermənilər və eyni zamanda erməni pərəst ruslar tərəfindən, hansı ki erməni məsələsi adı altında öz şəxsi mənafələrini güdürdülər təbii ki, onlar Kəlbəcərin güya ki perspektivsiz bir rayon olduğunu,
Kəlbəcərin dağlıq ucqar olduğunu və burada yaşayış məskənlərinin olmasına ehtiyac olmadığını əsas götürərək insanların oradakı azərbaycanlı əhalinin aram bölgələrinə köçülməsi məsələsini qaldırmışlar və bunu Ulu Öndər Heydər Əliyev bir dəfə Kəlbəcərin yerli partiyasının katibi ilə görüşərkən bildirmişdir və bildirmişdir ki, SSR Nazirlər Soveti və eyni zamanda Mərkəzi Komitəsində kuluarlarda bununla bağlı söz-söhbət gəzirdi və mən deməli başa düşürdüm ki, bu bir provokasiyadır, təxribatdır və bununla bağlı heç bir sənədə və layihəyə imzamı atmadım, qolumu çəkmədim. Yəni biz Ulu Öndər Heydər Əliyevin artıq 1970-ci illərdə Azərbaycanda hakimiyyətdə olarkən ermənilərin və ermənipərəz qüvvələrin Kəlbəcərlə bağlı çox mühüm təxribatçı planlarının alt-üst etməsini xüsusilə burada vurğulaya bilərik ki, onlar Kəlbəcərdəki əhalini yaylaqlara, demək aralıq aram bölgəsinə boşaltmaq istəyirlər ərazini. Bəli, faktiki olaraq boşaltmaq və daha sonra Kəlbəcər axı strateji cəhətdən o qədər əhəmiyyətlidir ki, onlar Dağlıq Qarabağında işğalının əsasını qoymaq istəyirdilər. Bu ferzonas kimi oradan başlaya bilərdilər. Bəli. Və bu istiqamətdə biz Ulu Öndəri xüsusilə qeyd edə bilərik. Lakin təəssüflər olsun ki, 1990-cı illərin əvvəllərində Kəlbəcər işğal edildi və Kəlbəcərin biz işğal tarixinə nəzər salsaq görərik ki, onlar Kəlbəcəri 3 istiqamətdə mühasirəyə aldılar. Soyuq aylar idi bu, demək qış aylarında artıq hazırlıqlar başlamışdı və Göyçə istiqamətində, eyni zamanda Ağdərə istiqamətində və Laçın istiqamətində artıq Ağdərənin Laçının Ermənistan tərəfindən işğalından sonra Kəlbəcər qalırdı ki, Kəlbəcər əhalisi mühasirədə idi. Çox təəssüflər olsun ki, onların yeganə çıxış yolu var idi Azərbaycana getmək üçün və yaxud hərbçilərin Kəlbəcərə daxil olması üçün bizim hərbçilərimizin. Bəli. O da Murov dağı idi ki, deməli martın sonlarında hətta qar var idi həmin bölgələrdə. Çünki soyuq, dağlıq, kifayət qədər ucqardı. Murov dağın da biz hansı hündürlükə malik olduğunu bilirik. Və nəticə etibarilə təəssüflər olsun ki, aprelin 2-si Kəlbəcər rayonu işğal edildi və bu işğaldan sonra təbii ki, biz bu illər ərzində Kəlbəcərin, eyni zamanda ondan əvvəl və sonra işğal edilən digər bölgələrin erməni əsarəti altında olmasının şahidi olduq. Zahir mənim, siz yəqin ki, videolardan da görürsünüz ki, ermənilər həmin əraziləri tərk edərkən orada müəyyən yenə də talançılıq, müəyyən vandalizm aktları törədirlər, meşələri, evlərini, hətta məktəbi belə yandırırlar. Üstəlik, sosial şəbəkələrdə bir şəkil yayıldı ki, güya bunlar doğrudan da məsləhət elədi, öz qəbir daşlarına qədər söküb aparırlar. Yəni, bu əlavə vaxt verildiyi müddətdə şübhəsiz ki, bu vandalizm aktları da davam edəcək. Bəs bunların sonradan, təbii ki, Ermənistanın məsuliyyətə cəlb edilməsi baxımından bütün bu ərazilərin kontekstində necə aparılacaq? Çünki hər halda onlar oranı, belə deyək, heç bir xəsarət getirmədən təhvil verməlidirlər. Utansınlar ermənilər. Ermənilər ona görə utansınlar ki, azərbaycanlıları onlar 92-ci il işğal zamanı 10 saat vaxt vermişdilər. Bəli, biz humanizm prinsipindən çıxış elədik yenə. Qarabağın digər bölgələrini işğal edərkən tamamilə ayaq yalın, paltarsız o soyuqda əhalinin qaçmasına əmr vermişdilər. Yəni bu ermənilərdir. Hansı ki, insani bir xüsusiyyət demək olar ki, yoxdur. Və onlardan fərqli olaraq Azərbaycan çox yaxşı bilir ki, birincisi biz humanistik, hər kəs bilir, tolerantıq. Digər tərəfdən biz çox yaxşı bilirik ki, istər Kəlbəcər məsələsində, istər hərbi əməliyyatlar davam etsəydi Xankəndi məsələsində ermənilər ciddi şəkildə artıq təxribata hazır idilər. Erməni hərbçiləri tərəfindən öz mülki əhalisinin güya ki, belə deyək də, ən son həddə onların foto və videolarını çəkərək dünya mediasına yaya bilərdilər və göstərə bilərdilər ki, Azərbaycan ordusu bu kimi bölgələrə girir və orada mülki əhaliyə qarşı zor tətbiq edir, mülki əhaliyə qarşı soyqırım və etnik təmizləmə əməliyyatı keçirir. Bu, təbii ki, Azərbaycanın beynəlxalq sanksiyalarla üzləşməsinə gətirib çıxara bilərdi ki, biz təəssüflər olsun ki, bu məsələdə görürük ki, dünyanın o dövlətləri hansılar ki, bir-birinə qarşı digər münaqişələrdə mübarizə aparırlar və maraq bucaqları bir-birindən düşmür üst-üstə. Bu məsələdə isə Rusiyanın, ABŞ-ın, Fransanın baxış bucaqları ortaqdır və əgər belə olmasaydı, biz son bəyanatla bağlı Rusiyanın fəallığını
digər dövlətlərin isə ümumiyyətlə bəyanatda və bu proseslərdə iştirak etməməsinin şahidi olmazdıq. Yəni bu kifayət qədər ciddidir. Çünki bəziləri Azərbaycanda müxtəlif özlərini belə vətənpərvər və dırnaq arasında müxalifətçi adlandıran qruplar, xaricdə bu 45 gün ərzində yatan, indi qış yuxusundan ayrılan şəxslər müxtəlif bəyanatın maddələri ilə bağlı fikir mübadiləsi aparırlar və həqiqəti uyğun olmayan məsələləri deyirlər. Amma iş orasındadır ki, biz bugün indiki mərhələdə maksimum bizə fayda verəcək bir bəyanata imza attıq və bu bəyanatda xüsusilə kifayət qədər ciddi məqamlar var ki, onlar içərisində mən xüsusi olaraq 4-cü bəndi, 6-cı və 9-cu bəndləri vurğulamaq istəyirəm ki, məsələn, orada 4-cü bəndə yazılıb ki, erməni hərbi birləşmələri bölgəni tərk etməlidirlər. Yəni bir mənalı olaraq biri də qalmayacaq, bir silahlı qüvvə belə qalmayacaq. Bəli, bu o deməkdir ki, orada yazıla bilər ki, deyir ki, Ermənistan silahlı qüvvələri və yaxud Ermənistan hərbçiləri. Yox, orada yazıb erməni hərbi birləşmələri. Bu o deməkdir ki, bütün erməni etnik qrupuna aid olan könüllülər, hər hansı o siyasi partiyaların, şəxslərin qrupları, batalyonları, separatçıların ordusu, Ermənistan ordusu, axırıncı nəfəri nədək bölgəni tərk etməlidir. İkinci məsələ, 6-cı bəndə nəzər yetirdikdə orada Ermənistan dövləti və Nikol Paşinyan faktiki olaraq boyunlarını alıblar ki, işğal ediblər onlar Azərbaycan torpağını. Çünki orada yazıb ki, Ermənistan Respublikası noyabrın 15-i, noyabrın 20-si və dekabrın 1-də müvafiq qaydalarla demək Kəlbəcər, Ağdam və Laçın rayonlarını qaytarmalıdır Azərbaycana. Bu nə deməkdir? Birinci qaytarmaq. Vermək sözü də yazılmayıb, boşaltmaq da sözü yazılmayıb. Yəni, işğal etmişəm və qaytarırım. Götürübsə qaytarır bunu. Çünki Ermənistan uzun müddət deyirdi ki, 30 ildir bildirirdi ki, bizim bu münaqişəyə aidiyyatımız yoxdur, işğalçı biz deyilik. Dağlıq Qarabağdakı ermənilər öz müqəddəratını BMT-nin prinsipi əsasında həll ediblər. Və burada Dağlıq Qarabağdan Azərbaycan və s. diyaloq və s.dən söhbət gedirdi. Amma bu artıq hər şeyi özə çıxartdı bir daha. Bəli. Bununla Nikol Paşinyan etiraf edir ki, bu bəyanata imza ataraq, mənəm işğalçı, mənəm Azərbaycan torpaqlarını zəbt edən, Azərbaycan torpaqlarını işğal edən. Və qanunsuz yerləşdirən, yəni o Kəlbəcərdə yerləşdirən əhali də artıq onlar bura qanunsuz gəliblər. Hətta deyilir ki, nə vaxt gətiriliblər. Bəli, amma siz baxın o Kəlbəcərlərin həyasızlıqlarına ki, ermənilərin oradakı həyasızlıqlarına ki, videolarda da biz bunu görürük, durub deyirlər ki, bura qədim erməni torpağıdır. Siz kimsiniz? Siz orada 1828-ci ildən sonra ümumiyyətlə Cənubi Qafqazın bu Qarabağ regionuna köçürülmüsünüz. Gedin tarixinizi oxuyun, xalqı aldatmayın, özünüzü aldatmayın, beynəlxalq aləmi, ictimaiyyəti aldatmayın. Və biz artıq müharibəyə başlayarkən nə dedik? Dedik ki, sizi iti qovan kimi Ermənistan ordusunu oradan qovacaq. Orada Azərbaycan ərazi bütövlüyü bərpa ediləcəkdir və bu istiqamətdə təbii ki, bütün tədbirlər görüləcəkdir. Görün, bunlar necə rəzildilər ki, siz dünyanın hansı ölkəsində belə bir faktla üzləşmişsiniz ki, ərazini tərk edən xalq özləri ilə bir yerdə unitazı götürür. Bəli. Bunu biz harada görə bilərik? Tam örtüklərin söküb aparır, rastı ki, onlar artıq yararsızdır. Yaxşı ki, onun yanında digər deməli, məişət alətindən istifadə etmirlər, yoxsa onu da götürərdilər. Və yaxud pəncərənin, deməli, pəncərələri, dam örtüklərini, hətta dünən Rus müxbirləri də şoxdaydı ki, bunlar həyətlərində meyvə ağaclarını kəsirlər. Ağaca qarşı terror, ekoloji terroru qoyulan qırağa. Buna görə də bütün bunlar bir daha göstərir ki, ermənilər kimdir? Onları rüsva edən video kadrlarla biz üz-üzə gəldik. Onların yalancı ahnaləsi ilə üz-üzə gəldik. Biri düşünmür ki, axı mən nə vaxt bura gəlmişəm? Orada kilsə var. Alban deməli, dövlətinə... Alban kilsəsinin, bəli, qədim Alban kilsəsi, Azərbaycan kilsəsidir o. Hansı ki, ermənilərə aidiyyatı yoxdur, ümumiyyətlə, mən sizə bir söz deyim. Onu özünü yükləşdiriblər onlar. 1835-ci ildə Rusiyadan bir ermənilərə, erməni katolikosuna məktub gəlir və məktubda bildirilir ki, Rusiyanın rəsmiləri ki, siz bildirirsiniz ki, xristiyanlığın ən qədim xalqı sizsiniz, xristiyanlığı qəbul edən sizsiniz, xanlıq, daha doğrusu xalq. Bəs sizin kilsəniz hanı? Mən sizə deyim ki, bu regionda ermənilərin heç bir kilsəsi yox idi. Onlar 1835-36-cı illərdə qədim Alban kilsələrini,
Bugünkü Ermənistan 1836 Katolikosluq ləğv olundu 1836-cı ildə. Özünküləşdirdilər. Bəli. Götürdülər oradakı yazıları, dəyişdilər, erməni yazısı ilə əvəz etdilər. Bir qədər divarlarda dəyişdilər, etdilər, adını qoydular erməni kilsəsi. Budur bunların tarixi. Bugün bütün dünya elə bilir ki, xristianlığı beşiydi Ermənistan və ermənilər. Harada o beşik ola bilərdi ki, əgər erməni dövləti olmayıb o bölgədə. Hətta bəzi ərazilərdə, xüsusilə Ağdam və digər ərazilərdə daşına bilən eksponatları belə onlar paketləyib aparırlar. Bunlar oğludurlar. Puşkin vaxtı ikən, görürüz, elə belə deməyib. Adam 19-cu əsrdə, artıq onların belə deyək, 18-ci əsrdə, 19-cu əsrdə, 20-ci əsrdə yaşayan Rus ədəbləri, ədəbiyyat nümayəndələri, Rus səyahətçiləri artıq erməniləri görərək, Cənubi Qafqaza gələrkən, erməniləri görərkən onların adlarını deyirdi. Hansı deyirdi, bunlar oğludur. İndi bunların oğruluğun digər məsələsi Kəlbəcərin faydalı qazıntıları və təbii sərvətləri ilə bağlıdır. Orada, demək, kifayət qədər ciddi şəkildə bizim qızıl yataqlarımız var. Hansı ki, söyüdlü zod, deməli, daha sonra azuzdaq, tutqun və digər qızıl yataqlarını deyə bilərik ki, tonlarla qızıl yataqlarına malikdir və bu 30 il ərzində onlar istismar edirdi. Hələ bu azmış kimi, yeri gəlmişkən bu söyüdlü zod bizim qızıl yatağının digər tərəfində, deməli, Ermənistan tərəfində onların da qızıl yataqları var və SSRİ zamanı görün onlar hansı bijikdən istifadə edirdilər, öz qızıl yataqlarını istismar etmirdilər. Çünki bu SSRİ dövlətinin xeyrinə gedir, axı, büdcəsinə və s. Bizim qızıl yatağının istismarı ilə bağlı ciddi işlər görürlər və s. Yalnız və yalnız Ulu Öndərin hakimiyyətə gəlişindən sonra bu kimi ermənilərin biciklərinə son qoyuldu, onların qəsibkar planlarına son qoyuldu və s. İndi söhbət 50 milyard dollardan çox təzminatdan gelir yeri gəlmişkən və bununla bağlı biz yox, erməni mənbələri artıq, Ermənistanın keçmiş deməli, prokuror işçilərinin bir bəyanatları da var ki, bəli. Paşinyan bu bəyanatı imza ataraq 50 milyard Azərbaycana, 50 milyard dollar Azərbaycana təzminat ödəməyi də əslində boynuna götürür. Bəli, siz də vurğuladınız. 30 il ərzində Azərbaycan təbii sərvətlərini istismar edən, Azərbaycanın mədəni abdələrini, dinli abdələrini, dağdan, turizmə böyük ziyan vuran. Bizim mədəniyyətimizə, ümumiyyətlə, Cənubi Qafqazın bu mədəni incəsənət və s. kimi sahələrinə ziyan vuran ermənilər mütləq şəkildə beynəlxalq məhkəmədə cavab verməlidirlər. Və böyüyündən kiçiyinə kimi hər kəs bilməlidir ki, bu kimi hadisələrə yol vermək olmaz. Siz baxın, siyasətçilər də o ziyan verən, düzdürmü? Qızıl yatağında qızıl çağıran, mədəni abdələrimizi fiziki cəhətdən dağıdan və s. Amma biz onların sadə əhalisinin də əgər ağacları məhv etməsi, sındırmasını bu iki gündə Kəlbəcərdə görürük. Çox xeyli evləri yandırmasını və s. Hətta məktəbi, bu xüsusi vurulanmalıdır. Bu nə deməkdir? Bu artıq bu deməkdir ki, onların böyüyündən kiçiyinə kimi hər biri qəsbkardır, oğludur. Və təbii ki, bütün bu adlıqlarına görə cavab verəcəklər. Digər tərəfdə, ermənilər bilsinlər ki, onların o daxmaları orada daxmaydı. Demək olar ki, 99%-ı. Az çox bir iki siyasətçi. Sonradan yaranan gecə qondular da var əslində. O, bizə lazım deyil. Azərbaycan dövləti kifayət qədər ciddi büdcəyə malikdir. Və biz bu bölgədə bütün işğaldan azad olunmuş rayonlarda ciddi şəkildə tikinti işləri də aparacaq. Yenidən qurma işləri də aparacaq. Orada sosial-iqtisadi vəziyyət də düzələcək və regionun, hətta Cənubi Qafqazın ən güclü sosial-iqtisadi cəhətdən və infrastruktur baxımından inkişaf etmiş bölgəsi bəlkə də Qarabağ bölgəsi olacaqdır. Və biz Qarabağdakı ermənilərə, biz Ermənistana dəfələrlə bildirirdik ki, biz sizinlə bağlı, sadə əhali ilə bağlı, sizi və etnik təmizləmə ilə bağlı məsələ ki, məruz qoymaq istəmirik. Bizim istəyimiz Azərbaycan ərazi bütövlüyün bərpa edilməsi, siz də Qarabağda yaşaya bilərsiniz. Amma onlar nə etdilər? Paşinyan hakimiyyətə gəldi, 2019-cu ildə Tanayanla birlikdə yeni müharibə, yeni ərazilər iddiası irəli sürdülər. Paşinyan, Tanayan Azərbaycana meydan oxuyurdu. Sən Tanayan deyildin mi deyən ki, biz Azərbaycana ətraf rayonları verməyəcək, biz Azərbaycandan Qarabağın şimal hissəsini də alacaq deyən. Siz ermənilər dünənə kimi müxtəlif oradakı işğal bölgələrində Bakı yazılarını saxlayaraq, ay Azərbaycanlılar, Bakılılar, bizimlə başqa cür danışsanız biz Bakıya kimi gələcək, sizi işğal edəcək deyən siz deyildinizmi? İndi haradasınız? İndi siçan deşiyi axtardığı kimi siz də yuva axtarırsınız, qaçasınız,
Azərbaycan hərbçilərinin qarşısında siz bizim qarşımızda diz çökərək Rusiyadan xahiş etdiniz ki, sizə kömək olsun və sülh bağlansın. Bəs siz deyildinizmi igid, qəhrəman, şərəfli erməni ordusundan danışan? Hani oldu? Yoxdur. Çünki niyə yoxdur? Tarixdə heç zaman erməni deyilən bir, onlara indi hər cür adlandırmaq olar, kəslər Azərbaycan ordusu qarşısında, Azərbaycan kişiləri qarşısında dayana bilməzlər. Çünki onlar qorxardılar. Real savaş göstərirdilər. Real savaşda onlar məğlub oldular. Biz olduq. Bəli. Biz 90-cı illərin əvvəllərində təkbədək deyildik. Biz 1918-20-ci illərdə də təkbədək deyildik. Əlbəttə. Bu dəfə biz təkbədək onlara göstərdik ki, ağlınızı başınıza vurun və Türk oğlu Türk, Azərbaycanlı hər zaman tarixdə olduğu kimi, o zaman at belində, bugün isə həm müxtəlif hərbi vasitələrlə və eyni zamanda əlbəyaxı Şuşa olduğunda döyüşlərdə bıçaqla, əlbəyaxı yumruqla orada döyüşlər oldu. Özləri də bunu etiraf elədi ki, Azərbaycanlılar o qədər böyük şücaət göstərdi ki, biz qaçdıq oradan. Bəli, qaçdınız çünki həmişə qaçan olmuşsunuz. Həmişə siz onun bunun ətəyində ayağını təmizləyərək, ayağını yuyaraq siz torpaq istəmisiniz, ev istəmisiniz və s. və s. Bunu tarix bilir. Bu erməni Fransadan da, bu... Rusiyadan da vaxtı ikən türklərin də sultanların ayaqlarını yuyan siz idiniz. Əlbəttə. Amma bugün siz görünən odur ki, sizin o ambisiyanız, xəstə ambisiyanız o qədər həddini aşıb ki, siz düşünürdünüz ki, biz 21-ci əsrdə, çünki bu Qarabağın yeni, əslində, belə deyək də, yeni müharibəyə başlamaq planları idi. Onların ki, Azərbaycan digər bölgələrini görən boyu, tərtərə və s. işğal etsinlər. Siz o qədər azğınlaşmışsınız ki, siz düşünürdünüz ki, yeni havadanı sizə kömək edəcək və Azərbaycan torpaqlarını işğal edəcəksiniz. Bəli. Amma olmadı. Zahir müəllim, təşəkkür edirik studiyamıza gəldiyinizə görə və bu məsələ ilə bağlı fikirlərinizi bölüşdüyünüzə görə. Studiyamızın qonağı Bakı Politologlar Klubunun sədri Zaur Məmmədov idi. Salamat qalın, Qarabağ Azərbaycandır.